Hörmətli izləyicilər, kanalımıza abunə olmağı və paylaşmağı unutmayın ki, bütün xəbərləri bizdən alasınız. Bunların öhdəsindən gələcək bir insan lazımdır ki, bunlar ya yıxsın. Mindən yuxarı vətəndaş Rüstəmli kəndində susundan yanır. Bir quruşqa su üzünə həsrətdir. Buna bax. Buna bax. Ha, buna bax. Allah bilməz. Kimdir bunun arxasında duran? Kimdir buna səbəbkar? Bu dövlət qarşısında getsin, qanun qarşısında getsin, cavab versin də. Belə olmaz. Abi sən nə bilirlər? Deyirsiniz cəmaqçı. Düz deyirlər, bu hala. Bizim insanlığımızı, birliyətliyimizi, hər birimizi bunlar təhqir edirlər. Və cəmiyyətçiliyimizi bizim təhqir edirlər. Bunlar bizi insan yerinə qoymur. Şəxsən mən burada Sabirabad rayon icra hakimiyyətinin başçısından xahiş edirəm ki, bu imansızların, dinsizlərin öhdəsindən qanunlu yolla öhdəsindən gəlsin, bunlar qanunla başa salsın. Belə olmaz. Belə olmaz. Bura bir texnika lazımdır, bura qazılmalıdır. Mən də bundan imtina edəcəm. Bu belə iş olmaz. Betona bax, betona. Babamı beton görsən, bu iş pisərini qovlaşı mənim qarnımı tutur. Baba görsən. Telin də şüşdəyib, telin də şüşdəyib qovlaşı. Baba baxın. O mənim qarnımı cırmaqdan sonra qovlaşı.